Bakı Ağır Cinayətlər Məhkəməsində dələduzluqda təqsirləndirilən Aygün Akimovanın cinayət işi üzrə davam etdirilən prosesdə Amay Abdullah ləqəbli Abdullah Abdullayev şahid qismində dindirilib. Rəsmi olaraq Aygün Akimovanın uşaqlarının atası kimi tanınan Abdullah Abdullayev istintaqa ifadəsində bildirib ki, onun Aygün Akimova ilə heç bir cinsi münasibəti olmayıb. Belə ki, o Aygün Akimovaya yazığı gəldiyinə görə öz işçisi olan bu qadının övladlarını adına yazılmasına etiraz etməyib. Aygün hamilə idi. Mənə dedi ki, onu aldadıblar və cinsi əlaqədə olub. Uşağının atası olmadığına görə ona yazığım gəldi və övladını öz adıma yazdırdım, deyə Abdullah Abdullayev məhkəməyə verdiyi ifadəsində bildirib. Qeyd edək ki, Aygün Akimova özünü MTM polkovniki kimi təqdim edərək 6 nəfərə qarşı dələduzluq edib və onlardan ümumi olaraq 800 min manat pul mənimsəyib.